Torpaqlarımızı azad etmək yolunda kimisi şəhidlik, kimisi isə qazilik məqamına yüksəldi. O qəhrəman qazilərimizdən biri də Ələt qəsəbə sakini baş leytinant Mehdiyev Samirdir. O Zəngilan, Hadrut, Horadiz döyüşlərində iştirak etmişdir və gedən döyüşlər zamanı ayağından həm yanıq, həm də qəlpə yarası alır. O müalicə olunması üçün hospitala göndərilir. Sağalıb evinə qayıdan qazimizi sakinlər coşku və fəxrlə qarşılayırlar. Həmin qürur verici görüntüləri sizlərə təqdim edirik. Maşın Thank you.